Əvvəlki videomuzda nəfəs darlığının, tənqi nəfəsliyin səbəblərini demişdik. Bunlar dediyimiz kimi nəfəs vermənin çətinləşməsi və nəfəs almanın çətinləşməsi ilə bağlı olan xəstəliklərdir. Bunlardan birincisi ağciyərə bağlı olan xəstəliklərdə bronxial asma xəstəliyidir. Bronxial asma xəstəliyində nəfəs vermədə çətinlik olur və xəstədə xışıltılı tənəffüs olur. Xəstə sinəsində fit vızıltı səsi eşidir və bu həkim tərəfindən də eşidilir. Uşaqlarda və böyüklərdə diaqnoz qoymaq üçün müxtəlif kateqoriyalar vardır. Uşaqlarda asma xəstəliyinin diaqnozu qoymaq üçün vızıltılı tənəffüs 3 dəfə eşidilməlidir. Valideyn tərəfindən, bir dəfə həkim tərəfindən eşidilməlidir. Böyüklərdə isə bu davamlı olduğu üçün dəfələrlə eşidilə bilər. Bronxial asma xəstəliyində tənqi nəfəsliyin bilinməsi və tənqi nəfəsliyi görən zaman asmadandımı, deyildimi, bunun diaqnozunun qoyulması üçün uyğun həkimə müraciət olunmalıdır və bu ixtisaslı həkim asma xəstəliyini müalicə etməklə tamamilə ondan xəstəni azad eləyə bilər.